Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İslam İnqilabı Keşikçiləri Korpusu Qüds Qüvvələrinin keçmiş komandanı Qasım Süleymanının Kirmandakı məqbərəsinə aparan küçədə baş verən partlayış zamanı ölənlərin sayı 73-ə çatıb. Oxu24.com Tasnimə istinadən xəbər verir ki, yaralı sayı 170-dən çoxdur. Yerli hakimiyyət orqanları hadisəni terror aktı adlandırıblar.